before I take some questions, I want to give you some updates. Bəli, filmi seyretdiğimde sizin sorularınıza geçmeden önce size bazı məlumat vermek istəyirəm. So, by the time the film premiered in the U.S. in 2010, the board at the sanctuary fired Carol. Film deməli 2010-cu ildə ABŞ-da nümayiş etdirilib ilk dəfə premierası olub və həmin vaxta qədər artıq deməli filmlərin saxlandığı ərazidən Carol işdən qovulmuşdu. The blonde woman. Yeah. So the terrible irony is that Carol then was not allowed to see her elephant Tara in the same way that she did not let David see his elephant Flora. So Carol, the blonde woman, has an elephant. So when she was fired, she was not allowed to visit her elephant. Həmin o sarışın qadın Carol işdən qovulandan sonra onun filmdən gördüyünüz kimi Tara adlı film var idi və onun özünə də icazə verilmədi ki, işdən qovulandan sonra gəlib həmin Taranı görsün. And today, let's see, 17 countries ban wild animal acts in circuses. Bugün artıq 17 ölkə, dünya üzrə 17 ölkə sirklərdə vəhşi heyvanların iştirakını qadağan edir. And the biggest American circus, Ringling Brothers, has just closed their elephant acts for good. Ringling Brothers, the biggest one. Okay. Və Amerikadakı sirklərdən böyüyü olan Ringling qardaşları sirki və onlar deməli sirkdə artıq fillərdən istifadəyə yığışdırır son oldu. So I have one or two more updates, but my question is, I always ask audiences, how many people feel that Carol made the right decision in preventing David from seeing Flora? Və indi mənim sizə bir sualım var, mən adətən tamaşaçılara sual verirəm. Siz necə düşünürsünüz? Carol David'ə Floranı görməyə icazə verməməklə, yəni düzgün qərar qəbul edib, yoxsa? How many people? Was right. Was right. How many people feel Carol was right? Və neçə nəfər düşünür ki, Carol haqlı olur qərar verməklə? Okay. How many people feel David should have been allowed to see Flora? Və neçə nəfər düşünür ki, David'ə icazə verilməli idi, etsin gedib o film görsün? You see, it's, sorry, I'm getting emotional. It's my jet lag. Usually it's half and half. And David died. Was that? Əfsuslar olsun ki, yəni həyatda belə şeylər baş verir və David bir daha Floranı görə bilmədən həyatdan köçdü. Sorry, I'm very sleep deprived from the jet lag. Mənim üçün bu çox həssas bir andır, ona görə üzr istəyirəm. But it was really sad. I feel really mixed. I feel like there were arguments on both sides. But ultimately, my parents divorced when I was young. And I think that the answer is always more contact, probably not less contact. Təəssüf ki, bu belə oldu, lakin mən deməliyəm ki, mən gənc yaşlarında olarkən valideynlərim ayrıldılar və deyərdim ki, daha çox kontaktlıq olması, ümumiyyətlə kontaktlı olmamasından daha yaxşı. So after Carol was fired from the sanctuary, she started an organization to train elephant keepers in Asia, in Nepal and India, to train them in non-domination care. Və Carol işdən qovulandan sonra Hindistanda və Nepalda fillərə qulluq edən insanların treyningi ilə məşğul olmağa başladı. Yəni fillərə zorakılıq tətbiq edilmədən onlara qulluq göstərmək üçün treyninlər keçdi. And she's just bought land in the American South, and she's started a new sanctuary for elephants, and she's suing that sanctuary to be able to get her elephant back. Və o hal-hazırda da Amerikan cənubunda bir belə deyil də, heyvanların saxlanması üçün bir ərazi alıb və əvvəlki işlədiyi yeri artıq məhkəməyə verir ki, oradan həmin filmləri geri alabilsin. It's a complicated story. Qarma-qarışıq məsələdir, yəni bu hekayə biraz qarışıq hekayə. So I have lots of great stories with the making of the film, but I'd like to hear your questions so I can answer your questions. Bu film haqqında çox danışmaq olar, mənim çox hekayələrim var. Lakin istərdim ki, sizin suallarınızla keçim, kimin sualı varsa buyursun, səsləndirsin. Come on, someone has a question. Yes.
was the reasons of making that film? The only desire to prevent them to be in circuses or something else? No, I knew nothing about elephants. I knew nothing about circuses. I didn't know how elephants were trained. In fact, so the story is that one of my best friends is a composer who's also on the American Film Showcase, who's going to Georgia next week. Anyway, she was the resident composer for the circus for years before David adopted Flora. And so she watched Flora grow up. Bunu qeyd edim ki, yəni bu filmi çəkənə qədər mən ümumiyyətlə fillər haqqında məlumatım olmayıb. Yəni onların yaxından tanış olmamışam onların həyatından. Və bir məqamı qeyd edim ki, mənim bir yaxın dostum var, bu filmin bəstəkarı da olur. Amerikan filmlərinin nümayişi proqramında o da iştirak edir və növbəti həftə Gürcüstanda olacaq. Həmin qadın, həmin mənim dostum David, yəni Floranı götürməzdən illər öncə sirklərdə musiqi tədqiqatına məşğul olmuşdu. And she always felt funny about it. You know, David would take Flora to parties. He'd dance with her when she was this little, you know, but then she grew up. And so my friend, the composer, always felt funny. So when my friend, the composer, heard that David wanted to retire Flora and find a new home, she thought this would be a great film. Və həmin dostum, yəni Floranın böyüməsini görür, Flora onun gözləri qarşısında böyüyüb deyək və onun çox maraqlı və çox gülməli hekayələri var, xatirələri var Floranın və David'in dostluğundan bağlı. Çünki David Flora körpə olanda həmişə onları müxtəlif yığıncaqlara götürərdi, şənliklərə götürərdi və körpə filmlə rəqs edərdi, yəni hər yerə götürərdi özüylə. Və David deməli Floranı sirkdən artıq azad eləmək qərarına gəldikdə həmin dostumla ağına belə bir icra gəldi ki, bəli, bu gözəl film üçün gözəl bir senaryo oldu. Yəni bunun haqqında yaxşı bir film çəkmək olur. And so she asked me to direct this film, and I said, no, thank you. I don't make films about animals. I only want to make films about people. Və o bu barədə mənə deyəndə, mən ilk öncə ondan imtina elədim, dedim ki, yox, mən heyvanlar haqqında film çəkirəm, ümumiyyətlə heç çəkməmişəm, mən ancaq insanlar barədə film çəkirəm. So she went out and found a producer and then circled back and asked me again, and so I said yes, only because she was my friend. And I didn't realize that this would be a film about what people, it's all about people. It's about what people do, how we see animals and what we do with animals and what we do to them. Və sonra o prodüser tapdı və yenidən mənə bu film dəvətinə gəldi. İkinci dəfə mənə təklif edəndə artıq mən razılaşdım. Yalnız ona görə ki, o mənim dostum idi və artıq ikinci dəfə təklif mənə edildi. Bundan sonra belə bir film ərsəyə gəldi və bu filmdə gördüyünüz kimi, yəni hər şey insanlar haqqındadır. İnsanlarla heyvanların münasibəti, insanların heyvanlara olan yanaşması və insanların heyvanlara elədikləri barədə. So over the making of the film, I grew to have opinions that, you know, I don't think wild animals should be in circuses. I don't even think they should be in zoos. I don't think they should be in captivity. I think we should stop taking wild animals out of captivity. Və bu filmlə məşğul olan zaman mənim özümdə artıq belə bir görüş formalaşdı ki, ümumiyyətlə heyvanların yeri nə zooparklardır, nə sirklərdir və yaxud da ki, yəni heyvanları öz yaşadıkları ərazidən, təbii ərazilərdən götürmək olmaz. Can I ask this? So, as we know that we have been filming this for 10 years to do this film, it's interesting because this time period you have, of course, connected to the people around you and to the elephants themselves and to the nature itself. And through the film we saw that it was actually very professionally made. We didn't really see that much of your opinion as a producer, as a writer, and it was freshly like just scenes of people speaking the truth. How were you able to actually, through 10 years, getting more and more connected to come up with this product of simple objectivity? I mean, it's interesting that you experience it as objective because I think it's actually really subjective. The choice, in fact, Carol was not happy with the film when she saw it at all. Sual belə oldu ki, yəni bu film çəkilişləri təxminən 10 il ərzində davam etmişdir və filmdə gördük ki,
nə senaristi, nə rejissorun, nə prodüserin fikirləri səsləndirdikdə filmdə yalnız müsahibələr var, real şəxslərin real həyatdan götürülmüş fikirləri səslənir. Və belə sual oldu xanım Lizaya ki, necə oldu ki, siz bu 10 il ərzində bu qərəzsizliyinizi qoruyub saxlaya bilmişsiniz, yalnız ədalətli biz mövqe görürük. Cavab belə oldu ki, əlbəttə burada obyektivlikdən qorunmasından söhbət edir. Obyektivlik dedikdə biz subyektivlik də görürük. Çünki, misal üçün, Carol'ın simasında əslində o filmə qarşı idi. Yəni, o filmdən o qədər də xoş gəlmedi. But I take it as a compliment that you think it is Do you objective. believe it's objective? No, I think it's very subjective. My opinion is all over it, actually. But I'll tell then I'll tell you a story. Yəni, obyektivliklə bağlı sual ümumiyyətlə xoşuma gəldi və təşəkkür edirəm ki, mənim filmimi obyektiv adlandırdınız. Amma mənim fikrimcə bu başına elə subyektiv bir fikirdir. Çünki müxtəlif şəxslərin fikirlərimiz işdir. So it's a sort of unconventional making of the film. So we shot the beginning circus, the opening scene, in 2000. And there were funders that were interested. But then when David decided to not to send Flora to Africa, the funding dried up. They weren't interested. Filmlə bağlı bir məqamı da qeyd etmək istəyirəm ki, yəni filmdə ilk çəkilişlər 2000-ci ildə filmin ilk səhnəsində, yəni biz sirklə bağlı görürük ki, Flora gətirilir və bu çəkilişlərdən sonra artıq deməli David qərara gələndə ki, o Floranı Afrikaya göndərmək istəmir. O zaman artıq bizim belə deyək ki, maliyyəmiz kəsilməyə başladı. Biz sponsorlarımızı itirməyə başladıq. So I went off to make other films, and then for 7 years, the producers, I'm the director, the producers filmed some key moments. They filmed when Flora was taken to the Miami Zoo, and then they filmed when Flora was taken to the sanctuary. Və sonraki 7 il ərzində, yəni mən bu filmin prodüseri deyildir, sonraki 7 il ərzində prodüserlər bəzi əsas məqamları filmə aldılar. Burada deməli, buna misal olaraq Floranın Miami heyvanxanasına aparılmalığını və ondan sonra başqa digər bir heyvan saxlanan yerə aparılmalığını göstərdilər. Bu səhnələri artıq prodüserlər növbəti 7 il ərzində çəkmişlər. And 7 years later, in 2007, we got together again and we said, I think we have a movie here. Let's try and make this a movie. Let's edit this. And, okay, sorry. Və yalnız 7 ildən sonra, 2007-ci ildə biz yenidən görüşdük heyət olaraq və belə qərar aldıq ki, niyə də yox, yəni bizim əlimizdə demək olar ki, artıq hazır bir film var, gəlin onu montaj edək və ortalığa bir film çıxar. And I cut a sample tape, a trailer, way too long, 17 minutes, way longer than anyone would ever say for a fundraiser. And we wrote a treatment, and the New York Times had just published a magazine. On the cover was, "Are we driving elephants crazy?" Və deməli, montaj edərkən mən ilkin olaraq verdiyimiz, yəni 17 dəqiqəlik giriş hissəsini filmin trailer belə deyək ki, mən onun hissəsini çıxartdım. Çünki çox uzun idi, həmçinin bizim sponsorlarımızın da bu xoşuna gəlməyənlərdir. Və həmin ərəfədə deməli, New York Times-da belə bir məqalə getmişdi, üz qaldığında ki, biz filləri hirsləndirik mi, qəzəbləndirik mi, belə bir başlığı getmişdi. And then we got funding, and we made the film in the next 2 years. Və bundan sonra yəni biz artıq maliyyəmiz gəlməyə başladıq, maliyyə mənbələrimiz sağ oldu və növbəti 2 il ərzində biz filmi hazırladık. And I would say why I think it's subjective is because, very subjective, is because the producers saw this as like a Disney movie. The father, daughter, human father, elephant daughter. They saw this as like a Disney movie, and to me this was a tragedy. Və deyərdim ki, bir daha qeyd etmək istəyirəm ki, çox subyektiv filmdir əslində. Çünki prodüserlər bu mövzuya, bu filmə biraz Disney variantı yanaşmışlar. Orada belə deyək ki, insan ata ilə fil, qız, belə ailə münasibətləri falan, yəni biraz əyləncəli yanaşmışlar. Amma mənim fikrimcə bu başdan ayağa tragediya idi. Okay.
adım Mirzədir, özüm aktyoram. Mən bu filmə baxdım, çox xoşuma gəldi. Hətta demək olar ki, orada Cənab David həddindən artıq o Floranın vaxtında necə uşaq kimi bəsləyib, böyüdüyür, saxlayır. Onun üstündə çox əziyyət olur. Və xanım Lizanın da o sənətdə, o işdə, o çəkilişləri çox zəhmətli oldu. Ona görə də alqışlayıram xanım Lizanı da. Sadəcə o mənim bir sualım var ki, Liza xanımın o Cənab Davidlə hansısa bir qohumlu əlaqələri olubdur ki, o filmin içində o həvəsləri çəkib, ağasını tamamlayır. Yəni necə xanımlar? Bəli. Right, so David was a friend. So David was a friend of my friend, the composer. So they worked together. She did the music for his circus. And so then, so when she heard that David wanted to retire for it, she came to me. Deməli, bayaq haqqında danışdığım dostum, bəstəkar qadın David'in Sirkində işləyirdi əvvəl. Onlar o Sirkin musiqi tərtibatından məşğul olurdu. Və David'in Floranı azad buraxmaq fikri barədə də o eşitmişdi, o mənə demişdi, həmin o dostum bəstəkar qadın. I do believe David loved Flora very much, and he cared for her the best he could. What we know now is different from what they knew back then about what was good for elephants. Və mən heç şübhə etmirəm ki, David Floranı çox sevirdi, onun fəxrini çox istəyirdi, belə deyək. Amma bir şey var ki, yəni, biz indi fillər barəsində onlar daha çox bilirik. Yəni, o zaman düşünürdük ki, fillər üçün bu yaxşıdır, amma indi biz tamamilə başqa cür düşünə bilirik. So, for instance, in the wild, female elephants live in herds with their entire female family, their mothers, their aunts, their cousins, their daughters, big herds. They're very social creatures, so it's a form of psychological torture almost to have them living alone. Fillər ümumiyyətlə çox sosial heyvanlardır, yəni bilir ki, onlar sürü şəklində, sürü halında yaşayır və vəhşi təbiətdə də dişi fillər sürünün böyük hissəsini təşkil edir. Yəni orada bacılar, xalalar, övladlar hamısı bir yerdə yaşayır və filləri belə deyil, bu cür sürülərdən, bu cür sosial qrupdan ayrıb təcrid etmək tamamilə səhv yanaşmadır. Torture is a strong word, but they didn't know that in the 80s. Or David didn't know that. A lot of people did not know that. Və mənim fikrimcə 80-ci illərdə David bunu bilmirdi. Yəni David bu cür düşünmürdü və bir çox insanlar da bu cür düşünürdülər ki, heyvanları, filləri ayrıca tək saxlamaq onlar üçün bir hesab əziyyətdir. Other questions? Anyone else? Başqa sual olan var mı? Əvvəlcə filmə görə mən təşəkkür edirəm ki, tamamlaya, düşünücü bir film idi. Mənə maraqlı ki, bu filmdən sonra Amerikan cəmiyyətinin reaksiyası necə oldu, insanların reaksiyası necə oldu. Bu film zooparklara, siklərin nümayəndə rəhbərlərin təsir etməyə, olan qərarlar, vəhşi heyvanların əlləşdirməyə belə bir şey yaşanır. Mənə maraqlı, biraz qalabilmək istəyirəm. First, I'd like to thank you to thank the whole film group for such a wonderful. The question is that what was the effects of it in American society and how did it change the approach of sanctuary holders or zoo owners? Yeah. How to approach them, how to use them, It's a great, thank you for asking that question. It's a great question. I think, I call my way of filmmaking sideways social change films. Çox sağ olun, maraqlı sualdır. Mən deməli filmin sosial cəhətləri barədə danışa bilərəm, yəni sosial dəyişikliklər barədə. So they're telling a social issue through character as opposed to a strong advocacy. No, it's more subtle through a character story. Və məncə bu dəyişikliklərə
xarakterlər vasitəsilə çatmaq daha asandır. Nəinki filmdə nəyisə bir iddianı, bir fikri təkrarən israrla cəmaata yeritmək. I believe this is a very effective way to make social change. It creates empathy, you feel for the characters. Və sənədi filmlərin belə bir üstünlüyü var ki, onlar insanlarda empatiya yaradır. Yəni, onu hiss edə bilirsin. Yəni, sənədi filmə baxanda insan özünü həmin səhnədəki kimi hiss edir. Və bunun nəticəsində də əlbəttə ki, insanlara daha böyük təsir olur. So in America, in the last 5 years, 6 years, there have been many films. This was a very early film in a wave of films about human-animal relationships. Bu film əslində kifayət qədər zaman bundan əvvəl çəkilmiş filmdir. Yəni, insanlarla heyvanlar arasında münasibətlərin aydınlaşdırılması baxımından ilkin filmlərdən biri sayıla bilər. So there was a film called The Cove, which won the Academy Award for Best The Cove, C-O-V-E, about dolphins in Japan being killed for meat. But it was so, the trailer was so, there was blood in the trailer, so not so many people went to see it because it was too in your face. Və bu yaxınlarda deməli Kov adlı bir film çəkilmişdi, sənədi film çəkilmişdi. O Yaponiyada delfinlərin öldürülməsindən bəhs edildi. Yəni onlar delfinləri yedirlər, onun üçün yemək üçün öldürürlər. Və həmçinin bu film hətta deməli Oscar'a namizədliyi ilə yazılmışdı. Lakin filmin treylerində həddən çox qanlı görüntülər çox idi və insanların əksəriyyəti buna baxa bilmir. Yəni treylerdən elə bir ki, adamın üzrə birbaşa qansız çıxdı. The most recent, so I think that in America and I think around the world, people are rethinking what animals need and what's ethical to do with animals. Yəni düşünürəm ki, son illərdə, son 5-6 il ərzində xüsusilə həm Amerikada, həm də ki, dünya üzrə insanların heyvanlara qarşı düşüncəsi biraz dəyişməyə başlayıb. Artıq insanlar düşünürlər ki, onu heyvanlara qarşı etsəm, yəni onlar üçün necə olar, onlar üçün yaxşı olar mı, olmaz mı? Yəni bu cəhətdə yerləşlər düşünürəm ki, artıq var. For me, I think maybe 1987, I traveled to Thailand and I took a ride on an elephant. I didn't know any better. But now I would never do that. I would ask everyone not to take rides on elephants because they're trained by domination and forms of cruelty. 1987-ci ildə mən Taylandda səfər etmişdim və o zaman fil üstündə gəzintiyə çıxmışdım. Yəni o zaman sözsüz ki, mən filmlər haqqında heç nə bilmirdim, yəni bu məlumatların heç bir məndə yox idi. Hal-hazırda isə bu filmi çəkəndən sonra mən belə fikirləşirəm ki, mən bunu bir daha heç vaxt etmərəm və heç kimə də bunu məsləhət görmərəm. Yəni insanlara əksinə olaraq insanlara deyirəm ki, ora getməyin və o film üstündə gəzintidən imtina edin. Çünki mən artıq bilirəm ki, filmləri təlimi zamanı onlara necə belə zülm edilir. In this film, I think this film contributed to a change in thinking among many people. It's hard to measure because this wasn't about changing a law. There are many ways to have social change. Just to raise awareness of an issue is to create social change. To change. Bu filmin təsirləri barədə onu deyə bilərəm ki, bu təsirləri ölçmək bir qədər çətindir. Çünki bu filmin nəticəsində heç bir qanunvericilik aktı qəbul olunmadı və yaxud qanunlara dəyişiklik olmadı. Lakin müəyyən dəyişiklik etmək üçün, sosial dəyişikliklərə çatmaq üçün insanların fikirlərində belə nəsə dəyişiklik etmək özünə mümkün ola bilər. Və deyərdim ki, bu film müəyyən insanları yenidən fikirləşməyə vadar etməkdir. So to see things in a new way is a part of social change, also to change behaviors. So I always say that social change comes from the heart and then goes up to the head. That's more effective than it starting in the head and going to the heart. I think real social change starts here and goes up. And many people told me after seeing this film, they changed their behavior. They stopped going to circuses that had zoos. They stopped going to county fairs that had zoos or elephants. Və biz burada sosial dəyişiklik deyəndə, yəni onun müxtəlif formaları ola bilər. Yəni o demək deyil ki, hər şey bir dəfəliklə dəyişəsən. Nəyəsə yanaşma dəyişə bilər, insanların təfəkküründə nəşə dəyişir, insanlar fikirlərini dəyişə bilər, yəni başqa cür düşünə bilərlər.
Və düşünürəm ki, ən böyük dəyişiklik insan ürəyindən başlayıb, sonra beyninə çatan dəyişiklikdir. Nəinki insan əvvəl düşünüb, sonra onu ürəyinə salsın. Və xüsusilə bu filmdən sonra bir çox insanlar, mən bilirəm ki, bir çox insanlar artıq zoologlara getmirlər, orada filmlərin nümayişi ilə olan şovlara getmirlər və bunlar insanların fikrində müəyyən dəyişikliyə səbəb oldu. So social change is much more than just trying to change laws. Changing attitudes and behavior is important. And I can say that the most recent film about this subject is called Unlocking the Cage. And it's about a lawyer in New York who's trying to get judges to decide that monkeys or chimpanzees are persons, not humans, but have personal rights. Və sosial dəyişiklik dedikdə yenə deyirəm, nəyəsə bir qanunvericinin dəyişməsidir, vacib deyil, insanların fikirlərində müəyyən dəyişiklik olması da şərtdir. Və bu sahədə çəkilmiş son filmlərdən birini mən misal gətirə bilərəm, Unlocking Cage, yəni qəfəslərin açılması dedik, qəfəslərin açmaq filmidir. Burada New Yorkda yaşayan bir vəkildən söhbət gedir, həmin vəkil hakimləri inandırmağa çalışır ki, qəfəsdə saxlanılan meymunlar və xüsusən şimpanze meymunları, onlar yəni insan olmasa da belə deyək ki, şəxsiyyətləri var onların, yəni onu saxlamaq olmaz orada. So people are very divided about this, but the point is that chimpanzees are suffering in small cages and medical tests are being done to them and they're very intelligent, they're our relatives, really. Və deməli, bu barədə düşüncələr fərqlidir, sözsüz ki, müəyyən ziddiyyətli fikirlər də var, amma əsas məsələ ondan ibarətdir ki, şimpanzelerin saxlandığı qəfəslər, onlar üçün çox kiçikdir, onlar üzərində müxtəlif tibbi yoxlamalar, testlər aparılır və belə desək ki, insanlarla meymunlar arasında bir əlaqə mövcud. Yəni, şimpanzelər kifayət qədər ağıllı məxluqlar. You know, in America, there seem to be waves of films about certain things. Like a few years ago, it was food. We can look at social issues through food. Organic farming, environmental pollution, pesticides. And so there was many films about that. And now there have been all these films about animals. So it's like what we're all thinking about. Belə deyərdim ki, Amerikada hal-hazırda müxtəlif səviyyələrdə olan filmlərin dalğası yaranır. Bir müddət bundan əvvəl qida sahəsindən bağlı çoxlu filmlər çəkilməyə başladı. Əsasən organik yeməklər, ətraf mühit, pestisidlərdən istifadə və bu sahədə çoxlu filmlər meydana gəldi, nümayiş olundu. İndi isə heyvanlar haqqında daha çox filmlər çəkilməyə başlayır. Başqa sual olan? Önce teşekkür ederim. Çok maraqlı olduğuna. Həqiqətən düşündürücüydü. Mənə maraqlıdır bunun adı. Niyə bəzi şanslı bir film? Yəni onun şanslı olmağı nəyə əsasən bu ad görülür? Sizi sevgi ilə böyüdülməsinə görəmi? Amma bir məqam da var ki, paradoksal. Yəni sevgi ilə böyüdülür bu. Xüsusi sevgi görüb. Oradakı məqamlar deyir ki, bu Wilson David'in timsalında əsl sevgi nədir onu bilir deyə. Sonradan sevgisizlikdən əziyyət çəkir. Yəni David onu zooparka bəyənir. Yəni bunu necə izah edə bilərsiniz? Bunun adını niyə belə? Yəni bunu niyə belə şanslı? Çok uzun bir misal. Thank you very much for the film. It's great. And my question is about the name. Why is it called Lucky? I hate the title. I hate the title. That was the producer's choice. Mən özüm başlığı heç xoşlamıram. Ümumiyyətlə zəhərən bir başlığa. Yəni bu prodüser seçim. I tried so hard to come up with a better title, and I never could come up with one. At one point, we had an American elephant, but it turned out that was a right-wing Republican website. Və mən çox çalışdım ki, başqa bir başlıq verək filmə, çox fikirləşdim bu barədə. Bir müddət istədim ki, buna biz Amerikan fili adlandıraq, amma sonradan belə məlum oldu ki, və Amerikadakı Respublikaçılar Partiyasının rəmzini bildiyiniz kimi film və onların saytı belə adlanır. Yəni bu artıq bu filmə bu adı vermək biraz düzgün olmazdır. Because elephants, the Republican symbol is elephant. So the producers felt that, well, she was lucky because her owner was
willing to get her out of the circus, take her out of the circus and retire her, but I hate the title. Yəni bu deməli prodüser hesab edirdi ki, film ona görə şanslıdır ki, onun sahibi onu zorluqdan buraxır, daha doğrusu sirkdən buraxır. Və mən məhz buna görə o fili şanslı hesab edir və başlığına buna görə seçmişdim, amma mənim başlığına heç xoşum gəlmir. Yes, I have a question. I want to ask, do you think that you really were able to crack down David to be sincere? Do you believe to be sincere? Really? And during your shoot, it's my second question, during the shooting, did you find some things about David and his attitude to the elephant that you didn't want to show? It is such a good question. Sual belə oldu ki, ilk olarak yani iki sual verdim ama birinci oldu ki, siz David'in səmimiyinə inanırsınız mı? Yani sizin fikrinizlə David müsahibələrdə tam səmimiydi mi? Və ikinci sual ona ibarət oldu ki, və çəkilişlər zamanında elə bir şeylə rastlaşmışdı ki, yəni David'in filan elə bir münasibətinə rastlaşmışdı ki, onu kinoda göstərmədi. Yəni o həmin hissələri çıxartdı. Elə bir hallar olub mu yoxsa yox? Excellent question. So, no, David was a circus producer. He would spin everything. Yaxşı suallarına təşəkkür edirəm. David sirkdə işləyir, sirk prodüserdir və o hər şeyi fırlada bilir. He was very hard to crack. I don't know if I ever really cracked him. Və onu tamamilə açmaq, David'i tamamilə açmaq çox çətin bir işdir və mən inanmıram ki, mən onu tamamilə aça bilmişdim. Yəni onun iç yüzünü tamamilə görə bilmişdim, göstərə bilmişdim. But he was a really interesting guy. He went to Harvard. David dropped out of Harvard to join the circus. David özü bir şəxsiyyət kimi çox maraqlı insandır. O Harvardda oxuyan biri olaraq Harvard'ı tərk eləmişdi, universiteti atıb sirkə qoşulmuşdu. So he was a very smart guy. We tried lots of different ways, and I remember reading transcripts. I would interview him, and I would think, oh, that's pretty good. And then I'd go back and I'd watch an old news clip. 10 years earlier, he said the exact same thing, word for word. Və David çox ağıllı adam idi və mən onunla bu müsahibələr zamanı etdiyim qeydlərə baxırdım və gördüm ki, o müəyyən məqamlara deyir ki, bu çox yaxşı fikirdir, filan bəsməkən və zaman keçdikcə mən əvvəlki qeydlərimə baxırdım, görürəm ki, yəni, o sözməsöz təkrar edir, dediklərini əvvəldiklərini də təkrar edir. So David did not tell me about the attack, how Flora attacked that woman. He did not tell me that. David Flora'nın o qadına hücum etməsi barədə mənə heç deməmişdi, bu hadisə barədə heç danışmamışdı. I found it in my research on a list of elephant attacks in North America. Mən bu faktla deməli özüm apardığım araşdırma zamanı qarşılaşdım. Amerikada, Şimali Amerikada fillərin insanlara hücumu ilə bağlı apardığım araşdırmada bu fakt mənim qarşıma çıxdı. But everything in this film was very complicated. So when I asked, it took me a year to get Carol to respond to my email, the sanctuary owner of the Blonde Woman. Ümumiyyətlə bu filmdə hər şey çətinliklə başa gəldi. Sarışın qadın, yəni Carol'ın mənim e-mailına cavab verməsi təxminən bir il çəkdi. Yəni bir ildən sonra yalnız mən yazdığım e-maillərə cavab verdim. And it was very important for the story to interview her, of course. So she gave me conditions before she would let me interview her. Sözsüz ki, onun fikirləri, onunla müsahibə film üçün çox vacib idi, çox zəruri idi və müsahibəyə razılıq verməzdən qabaq o mənim qarşıma şərt qoydu. She told me I had to interview. The only way she would give me an interview is if I interviewed the woman that Flora attacked. But she wouldn't give me the contact info. So we hired a private detective to find that woman. Və o mənim qarşıma belə bir şərt qoydu ki, mən Flora'nın hücum etdiyi qadından müsahibə alım. Lakin o qadının heç bir əlaqəsini mənə vermədi, yəni nə telefon nömrəsini verdi, nə e-mailini verdi, nə ünvanını verdi. Və o qadını tapmaq üçün biz deməli ayrıca detektiv kimi olduq. Biz müəyyən bir şəxs tutduq və o mənim qadını axtarıb tapdı. And that woman had PTSD, and then she did not want to be interviewed. Anyway, it's a long story, but we went there saying we would just interview her husband. And I knew that
what happened, we used a very small camera, and when her husband started telling the story, I had a feeling that the wife would end up being on camera because she was the one that was attacked. So. Həmin qadını tapsaq da qadın deməli müsahibələrə razılıq vermədi, çünki orada travması olaraq stres nümunələri var idi, yəni o hələ deyək ki, özünə gəlməmişdi və onun yerində biz onun əli ilə müsahibə edik. Əli ilə müsahibə edən zaman bizim kiçik bir kameramız var idi və biz onunla istəyirdik ki, əslində həmin qadının özü ilə müsahibə almaq bizə çox vacib idi, çünki filmdə onu səsləndirmək zəruri komponentlərdən biri olardı. So everyone was hard to interview in this film. But back to your question, so once I knew about the attack, David talked about it. You know, then he would talk about it. Yəni qeyd etdiyim kimi kinoda hər şey çətinliklə başa gəlirdi. Bütün intervyular, bütün araşdırmalar və qayıdarkən qayıdaraq onu deyə bilərəm ki, mən özüm artıq Floranın hücumu barəsində öyrənəndən sonra, ondan sonra artıq David mənə barədə danışdım. But I actually wrote an article. I write articles about ethics in documentary filmmaking, ethical challenges, and there's a term in literature called the unreliable narrator. Mən özüm sənətli film çəkilişləri zamanı etik məsələlərlə bağlı müəyyən yazılar yazıram, məqalələr yazıram və bizdə belə bir termin var, etibar olunmayacaq hekayə danışanlıq, yəni etibar olunması olunmayası bir. So I think David is an example of an unreliable narrator, and I wrote a whole article about it. You can find it online. Və mənim fikrimcə də David bu cür şəxslərdən biridir, yəni ona düşünmürəm ki, ona etibar etmək olar və onun haqqında da mən bir məqalə yazmışdım, maraqlansanız, yəni internetdə həmin məqaləni tapıb oxa bilərsiniz. Any other questions? Başqa sualı var mı? Actually, my question is about, I couldn't catch one part of film. At the end, David and his wife read something in the internet, on the website, and his wife started to cry. Why he started to cry? And the second question, also when David died. When David died. So David's wife died when they're looking at the internet. So when Flora went to the sanctuary, there were 2 African elephants. Sual belə oldu ki, filmin sonunda Davidlə yoldaşı internetdə nəyəsə baxırdı və orada həmin qadın ağlamağa başladı. Yəni nə üçün ağlamağa başladı? Çünki filmin o hissəsində olan iştirakçımız bitirib, yəni başa düşürük o barədə idi. Yəni Davidlə onun həyat yoldaşı fillər saxlanan ərazide olan 2 Afrika fili ilə bağlı məlumata baxırdılar. So Flora was the third, and one of the 2 was dominant. But Flora was like a spoiled only child. She did not know how to get along with the other elephants. And so she wanted to be dominant, and Zula wanted to be dominant. Və Flora bu, deməli, bu ərazidəki 3-cü fil oldu. Digər 2 fildən birinin adı Zula idi. Yəni Zula həmin artıq orada olan fillərin arasında dominant fərqli idi. Flora da çox ərköyün, şıltaq bölünmüş bir fil olduğu üçün o da öz dominantlığını həyata keçirməyi istədi. Amma aslında yəni Flora gəlmək var. So this was very bad because it meant that Flora could not get along with the other 2 elephants because they were always in dominance fights. And so Flora was on her own. And the whole point that David wanted her to be with other elephants. So anyway, so when they cried, it was because the dominant elephant, Zula, died very suddenly. And in the long run, that was good for Flora because the other elephant was subordinate. Və deməli, Flora onlarla yola getmədiyi üçün artıq onun ayrıca saxlamaq lazım gəldi. Yəni onu digər 2 fildən ayrılmalı oldular.
David ise buna qarşı idi. Yəni David Floranı ona görə gətirmişdi, həmin yerə ki, Flora filmlərinin arasında olsun, onlar da ünsiyyətdə olsun, amma Zula ilə daimi münaqişələrinə görə Flora'da ayrılmışdılar. Filmin sonunda Davidlə arvadı deməli digər bir film Zula'nın qəfildən ölüm xəbərini oxuyurlar, ona görə Davidin həyat yoldaşı ağlamağa başladı. Zula'nın ölümü qəfil idi, lakin uzun müddətli perspektivdən deyə bilərik ki, Flora üçün bəlkə də əlverişli idi, çünki dominant fərd artıq öldü, digər fərd isə dominant deyil, yəni Flora ola bilsin ki, o arasında özünə yer tutma biləcək. And David died 4 years after we finished the film. It was just as I was premiering my next film, I found out that David died. He was alone, his wife was on a trip, and he fell and he hit his head, and there was no one there. 4 years after we made this. David biz bu filmi çəkdikdən 4 gün sonra öldü. O ölərkən onun həyat yoldaşı səyahətdeydi, o evdə tək idi. Yıxıldı, sadəcə başı dəydi, aldığı zərbədən də keçirdi. Didn't they have any kid? No. Flora was David's kid. Okay. Yeah. If there are no more questions, I'd like just to... You have a question? At first, I want to say that it's, in my opinion, the most beautiful film about elephants and human relation. I have a more technical question. What gear did you use in this film? Because gear, what gear did you use? What camera? Yeah. Like every film medium invented is in this film. We started filming on Betacam. Filming what's called Betacam. It's an old. Deməli, sual olma ibarətdir ki, texniki cəhətdən sualdır. Film çəkilişində hansı kameralardan istifadə olunur? Filmi çəkərkən biz betakamlardan başladıq, yəni ilkin çəkilişlər betakamlar vasitəsilə həyata keçirildi. Eventually we went to HD, to a great Sony HD camera, Sony HD. But there's also VHS, internet, you name it, it's in there. Daha sonra çəkilişləri biz Sony HD kameralardan aparmağa başladıq, sonra isə müxtəlif vasitələrdən istifadə edilir. VHS-lər var idi, başqa müxtəlif kameralardan istifadə olmuşdur. You know, we filmed over 10 years, but we were telling 26 or 28 years of story. So that's why there's so many formats. Bu filmin çəkilişləri bir daha deyim ki 10 il ərzində davam etdi və bu 10 illik, yəni bu filmdə təxminən 25-26 il ərzində baş vermiş hadisələri biz göstərməyə çalışdıq. Okay, it's very late. Thank you so much for coming with great questions, and please think carefully before you ever go to a circus with an elephant. Mən təşəkkür edirəm sizə hər birinizə gəldiyinizə görə və sonda sizdən onu istəyirəm ki, sirklərə və heyvan şoularına gedərkən bir daha düşünəsiniz. Lisa, I'd like to thank you for being so brave, for making this amazing movie. Even though you refer to David as an unreliable narrator, I still think this is a movie about unconditional love and about the difficulties of remaining human in the world where there's so much cruelty.